Hazırda Azərbaycan ordusunun bölmələri işğaldan azad olunan rayonlarda yeni yerlərdə dislokasiya olunur. Bu barədə Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov ATV Xəbərə məlumat verib. Anar Eyvazov həmçinin bildirib ki, səfərbərlik üzrə hərbi xidmətə çağırılan vətəndaşlar mərhələli şəkildə tərxis edilir. Ötən gündən itibarən səfərbərlik üzrə hərbi xidmətə çağırılan vətəndaşların mərhələli şəkildə tərxis edilməsi prosesinə başlanılıb. Hərbi qulluqçular xidmətdən 2021-ci il aprelin 15-nə qədər tərxis ediləcək. Proses onların yaşayış həddi nəzərə alınmaqla tərxis etmə dövrünə uyğun həyata keçiriləcək. Tərxis olunmaya şamil edilən hərbi qulluqçular Azərbaycan Respublikasının prezidentinin 28 sentyabr tarixli səfərbərlik üzrə hərbi xidmətə çağırılan hərbi qulluqçulara şamil edilir. Ali Başkomandanımızın rəhbərliyi altında 44 günlük vətən müharibəsi dövründə Azərbaycan ordusu şanlı qələbə əldə etdi. Və biz artıq işğal sözünü, tarixdə işğal sözünü qələbə sözünə əvəz etdik. Hərbi qulluqçuların, zabit və gizirlərin pul təminatına gəlincə Anar Eyvazov bildirdi ki, bu, hərbi hissə üçün müəyyən edilən artım əmsalları nəzərə alınmaqla vəzifə maaşları, hərbi rütbələrə görə maaşlar və digər əlavələrdən ibarətdir. Səfərbərlik üzrə hərbi xidmət edən əsgər və çavuşlara gəlincə isə... Əsgər və çavuşlara isə eyni qaydada vəzifə maaşı hesab olunur. Yəni ki, onların xidmət etdiyi hərbi hissələrə şamil edilən artım əmsalı nəzərə alınaraq onların vəzifə maaşı verilir və bundan əlavə olaraq aylıq 360 manat dəyərində müavinət verilir. Onların aylıq pul məvacibi xidmətə çağırıldığı gündən etibarən təxris olunan gününə qədər hesablanır. Hazırda Azərbaycan ordusunun bölmələri işğaldan azad olunan rayonlarda yeni yerlərdə dislokasiya olunur. Anar Eyvazov qeyd etdi ki, hərbi qulluqçuların normal şəraitdə xidmət etmələri üçün bütün lazımi tədbirlər görülür. Günəş Ahmalıqızı, Əjdər Orucov, ATV Xəbər.